yoluma bax. Vətən müharibəsi Azərbaycan torpaqlarının uzun müddət davam edən işğalına son qoydu. 44 gün davam edən müharibə şanlı Azərbaycan ordusunu gücünü göstərərək ölkəmizin qələbəsi ilə başa çatdı. Azərbaycan mədəniyyət paytaxtı Şuşa şəhəri rəşadətli Azərbaycan ordusu tərəfindən azad edildi. Azərbaycanın mədəniyyət paytaxtı olan Şuşa haqqında xarici dövlətlərin müəllim, tələbə və şagird heyətinə məlumat verilməsini bir vətəndaş olaraq özümüzə borc bildik. Virtual olaraq Rusiya Federasiyası Qazan Dövlət Aqrar Universitetinin və Türkiyə Respublikası Ordu şəhəri Gölkü Anadolu Liseyinin tələbə və öyrənciləri ilə görüş keçirildi. Virtual görüş zamanı qonaqlara işğaldan azad olunmuş ərazilərimiz, o cümlədən Şuşa şəhərinin Azərbaycan və Qafqazın ictimai siyasi həyatında oynadığı rolu, Şuşa şəhərinin yaranma tarixi, onun əvvəllər necə adlandırılması, burada kəsilən pul vahidləri və s. məsələlər barədə məlumat verildi. Bildirildi ki, işğal zamanı digər ərazilər kimi Şuşa şəhəri də erməni vandalizminə məruz qalmış, bir çox yaşayış evləri, tarixi mədəni, dini abidələr dağıdılmış. Həmçinin Şuşa şəhərinin mərkəzində Üzeyir, Natavan və Bülbülün ermənilər tərəfindən heykəlləri belə güllə baran edilmişdir. Qonaqları həmçinin Şuşada və işğaldan azad olunmuş ərazilərdə aparılan yenidən qurma, tikinti işləri barəsində məlumat verildi. Onlara torpaqların azad edilməsi ilə bu ərazilərin yenidən dünyanın iqtisadi, mədəni və turistik xəritəsinə geri qayıtdığı və bu günə kimi Azərbaycan hökumətinin bunun yeganə təminatçısı olduğu bildirildi. Düşmən tarix boyu tor qurubdur millətimə.